Deyirik ki, nə harda qalmışdı? Hə, dedik ki, siyahının bəli elementini sayanda, müraciət edərək sayanda bir şərtlə qəbul edər dedik. Yenidən başqa video olduğu üçün qısa şəkildə izah edeyim. Baxırıq ki, burada leni saymaq üçün əvvəlcə nə edəcək? İndeksləyirik. 0, 1, 2, 3, 4 deyir. Bəli, B-nin tapmaq istəyirəm. Deyirəm onda len, A, düz mürtəzədə 4. B-nin qiyməti olduğuna görə bu ödəyəcək. Bəli, indi gəlirik. Deməli, Gülistan Hə, Gülsəm mənə yeni gəlib deyib, əvvəl dediyimdən xəbəri yoxdur, ona görə evi yoxdur. İndi gəlirik. A 4 deyəndə birinci növbədə 0, 1, 2, 3, 4 deyirəm. Baxıram ki, bəli, bu dırnaqsızdır. O saat demeyin ki, bu xəta verər. Əvvəlcə nə edirik? Diqqətlə baxırıq ki, görək bunu onsuz da siyahı bir şərtlə qəbul edir ki, dəyişən olsun. Deməli, baxıram əvvəl bunun bir qiyməti var burada, dırnaqda. Bunun mürtəzənin içərisində nə olacaq? Sətir tipli 9. Yenə tərifimizi yadımıza salırıq. Sətirləri saya bilirdik. Bircə dənə simvolu olduğu üçün bu mənə verər 1-i. Baxın, bayaqlarım sayanda B dəyişəninin qiyməti tam ədəd deyib xəta verdi. B dəyişəninin qiyməti sətir tipli olduğu üçün artıq onu saya bildi. Sonra keçək nələrə? Dellərə. Del də biraz qarışıqdır. Del olması üçün biraz böyük siyahı eləyək. Gəlinə bayaq dedim. Müəllimə, orada indeksi soruşduğuna görə biz Bəli. sıfırdan başladıq, işarələdik də. Bəli, Əgər bəli. orada min A-nı soruşsaydı, onda birdən Aha. işarələyəcəkdi də Deməli, xeyransa müəllimə, eləmi? Gəlirik, bax. siyahı. Burada yenə deyirəm, ilk dəfə riyaziyyatdakı kimi birinci mürtəzəni çin eləməliyəm. Mürtəzəni çin eləyəndə hələ ki, bax, bayaqlarımda bunun yüzünü qaraladım ki, görməyək, bizi çaşdırmasın. Mənə hələ ki, A4 lazımdır. Görürsünüz, indeks düz mürtəzə olduğu üçün indeksi çağırır. 0, 1, 2, 3, 4. Bəli, çağırdı və gördü ki, burada nədir? Dırnaqsız B-dir. O saat biz bilirik ki, dırnaqsız olanda axı xəta verir. Sonra bir dənə də qayda yadımıza düşür ki, bir şərtlə siyahı onu qəbul edir ki, o dəyişən olsun. Tez baxıram ki, özündən əvvəl bir dəyəri var mı, qiyməti var mı? Baxıram, bəli, sətir tipli 9 var. O zaman, bəli, A4-ü çağırdım. Dırnaqda 9 gəldi. Dırnaqda. İndi tələsmirik. Artıq mürtəzənin içini tapdım. Hesabladım, qurtardım. Mənə nə lazımdır? İndi L-nin üzərini açdım. Deyirəm ki, bax bu mürtəzənin içində dırnaqda 9 aldım axı. Tapdım, gətirdim. Bəli, L-də görür ki, bu sətirdə bizcə dənə simvolu var. Bəli, sayar edər 1. Yenə deyirəm, saymaqla indeksləmək bir yerdə olanda qarışdırmayın. Birinci mürtəzənin içi həll olunur, sonra kənarı. İndi bax, belə bir ifadə deyə. Hə, onu sətirlər üzərində deyəcəm. L-nə bax xəta verirsə. Qoy bunu işləyək. Nə dedim? Aha. Qaldıq burada. Yenə nə sualınız olsa deyin, Peki cavablandırın. başka sayfa açardınız eğer mümkünse. Bunu Yok. da yazım açaram. Çünki daha Yaş, bunu yaş. bağlasam gəzəm bir də yazacağım. İndi gələk nəyə? Dil silməyə. Denən düz mürtəzənin biri yoxdur. Dil. Yadımızda saxlayırıq ki, dil indekslə işləyir, yalnız siyahılara müraciət edir. Del A düz mürtəzədə. Gəlirik, əvvəlcə sadə, sıfır deyirəm. Del A sıfır. Yalnız yadınızda saxlayın, siyahıya müraciət edir. Baxıram ki, del A deyəndə A'mız siyahıdır. Bəli, icazə verir, deyir, geç sıfırıncı indeksi sil. Sıfırıncı indeksdə A'nın elementi bu olduğu Beşi üçün silin. 5'i silər. Aha, 5'i silər. Alar yeni, bax bu siyahım. İndi gəlirik. Bir an ekranı biraz yuxarı qaldırın. İki üç dənə tərifi biləndən sonra sərbəst rahat işləyəcəksiniz. Elə də çətin deyil. Həmişə müdavimlərə deyirəm, özüm müdavimlərinə. Deyirəm, ədəbiyyatda bir dəfə şeir oxuyanda kim əzbərləyə bilir? Heç kim. Bir dəfə, iki dəfə təkrarlayırsan bu. Ondan sonra yadında qalacaq. İndi gəlirəm. Del, A, bir deyirəm. Diqqətli oluruq. Ən çətin yerləri buradır. Del A1 deyəndə yenə həmin şəkildə birinci A1-i tapıram. 0 düşür bura.
Diqqətli O da olun ha. mənim 45'in ikinci 5'ini siləcək daha hələ. Aha, indi tələsməyin. Qoy izahlayım hamıya. 5 silinir, dərsin 45'in əvvəlində de deyir ki, birinci videoda çox xahiş edirəm. Dərsi izah edəndə hamı sakit dursun, hamı narazılıq ilə ki, hay-küy olur, heç videolara baxa bilmirik. İnşallah bundan sonra qutarandan sonra sual cavab üçün bir dənə video yəni çəkərəm, işləyərik sual cavabı. Deyirik ki, əvvəlcə yenə del A1-i tapmaq üçün biz bilirik ki, del yalnız siyahıya müraciət edir. Bir dənə qaydanı yazırsınız ki dəftərinizdə. Yalnız əgər siyahının elementinə müraciət edib çağırıramsa, çağırış zamanı bayaq keçdim. Həm siyahını, həm sətri indeksləyib çağırıram. Amma del silən zaman yalnız siyahıya müraciət edir. İndi baxıram, del müraciətə başlayanda, loru dildə deyirəm, müraciətə başladı. Deyir ki, qarşısına çıxır A. Deyir ki, mən ancaq loru deyirəm. Mən ancaq siyahıya müraciət edə bilirəm. Baxır ki, A'nın qiyməti bəli siyahıdır. Deyir, gedib tapa bilərsən 1-i. 0, 1. Tapdım, bax, bu şəkildə 1-i. Sildi. İndi silməkdir. Çağırmıram. Nə oldu? Bizə də gəl. Nə oldu? Bəli, 45-i sildi də. 45-i sildi mənim. Hə, ekran cüt gəldi, qarışdı. Aha, 45-i sildi. İndi gəlirəm nəyə? Bəs ikili müraciətdə nə vaxt silər deyəndə baxırıq. Hə, məndə ekran eyni anda gəldi, bilmədim ki, nə oldu. Del A. Aha, del A. Baxın. 0-1 deyirəm. 0-1. Aha, baxaq. Del A 0. Yenə müraciət edir. A-mız siyahıdır. Sıfırını tapırıq. Sıfır düşdü bura. Deməli, əlimdəki 5 tam ədəddir. 5-in də təzdən birini silə bilmirəm. Birinci növbədə tam ədədi indeksləmək olmur. İkinci növbədə isə del yalnız siyahıya müraciət edir. Burada tam ədəddir. İndeksləyə bilmədik. Sonra, indi gəlirik. Yenə həmin qayda köçürürəm ki, yuxarıda qalmasın. Bizə deyək. Deyirəm ki, del A bir, yox, bir olmaz, sıfır, hə, bir olsun, bir, bir, bir. İndi baxırıq. Aha, indi gəlirik nəyə? Del yenə siyahıya müraciət edir. Baxıram ki, A-mız yenə siyahıdır. Birinci indeksi düşdü bura. Bəli, artıq görürəm ki 45'dir. Sətir tipli. Biz də bilirik ki yalnız siyahıya müraciət edə bilir. Artıq nə olsun? Yenə deyirəm, çağırış zamanı bəli, biz bunu indeksləyib 0-1 götürə bilərik. Amma deyil, yalnız siyahıya müraciət etdiyi üçün burada bunu görəndə sətir olduğu üçün verər xəta. Sonra İndi biri qaldı, bircə dənəsi. Bəs siyahının içində siyahı olanda deyirəm yenə həmin son siyahı budur. Del A düz mörtəzədə 0 1 2 3 4 5 5 5 1. Aha, diqqətli olun burada. Niyə? Del A 5-i tapanda birinci 0 1 2 3 4 5. Bax bu düşdü siyahının özünə. Deməli 5-i tapıbdı. Olubdu siyahı. Biz də bilirik ki, del yalnız siyahıya müraciət edir. Bəli, yenidən müraciət edə bilər. İcazə verirdi. Axı, siyahıya müraciət edir. Birini tapanda 0, 1. Buradan 3-ü silər. Baxa. Baxın, 5, 3 yoxdur. 23 var, ay var. 3-ü artıq sildi. İndi başa düşdünüz, delin çağırışla delin fərqi nədir? İndi bax bunu bir dənə deyək. Bax burada del 1-1 niyə A1-1 xəta verdi, amma çağırışda verməz. Baxaq 1-1-i. Yapışdıraq. Deyirəm eləcə A çağırış 1-1 deyirəm. Baxın, yenə həmin qaydada çağırışla del qarışdırmışsınız. 0-1 gəldi, düşdü bura. Çağırışdır, del deyil. Çağırış zamanı sətirləri də siyahlarda indeksləyə bilirik. 0-1. Bəli, bu zaman verən 5-i. Bildiniz, amma del etsəydim, xəta verərdi. Səbəb, del yalnız siyahlarla işləyir. Kimin sualı var? Əla. İndi gəlirik siyahının elementlərini toplama bacarlığına. Əvvəl mən sizə iki qayda öyrətmişdim. Nənə nəyi toplayıb çıxa bilərik. İndi, bax, belə bir ifadə var. Deməli, A, deyirəm ki, 0,
Üzerine gel. 4, A4. Baxırıq ki, A0 nədir? 5. 5. A4 neysədir? A4 siyahıdır. 79. Yox. 79. 79. 1, 2, ha, 79, ha. 3, 4. Son tarafta iştirak edə bilərsiniz. Keçdim. Əvvəlki dəstərə geyirəm artıq. İndi gəlir. A0 deyirəm. Bəli, A0-ın yerinə oldu 5. A4-ün yerinə oldu 79. Aha, gələ bilərəm. Tam ədəddir. 84. Bəli, indi gəlirik. Deyirəm ki, heç daha indeksləməyəcəm. Özünüz tapın. A1. Üstə gələk. A4. 45. Sətirdə 45. Xəta. Aha, indi deyirəm ki, Len. Düzmü? Kimin sualı varsa soruşsun. Şəxsiyə bizə də ki, kimsə yazıb baxın. Hə, Gülsəm mənə yaz. O yaza da bilərsən. Del A, Yelena bircə də ki 0 1 2 3 4 5 desəm. Tapaq. A 5. Əlimə bir dənə sual vermək olar. Hə, 4, 4 olacaq. 4 tapsınlar verin. 4, 4, 4. Səbinə məmə 4 olacaq. Bir deyin görüm niyə 4 nəsər oladı? 4. İcazə verin mənə sayadım. Aha, onlar mən deyim. Yeganə sadı qovadisində. Deməli, əvvəlcə mərkəzdən içində A5-i tapırıq. A5 olacaq, saysaq, 5 sıfırıncı elementdir. 45 birinci, 81 ikinci, salam üçüncü, 79 dördüncü. Amma burada 5, 3, 23, A-i siyazı var. 5 element. 5. Bir dəqiqə. Onlar mən deyim. Bir dəqiqə mən deyim. 5-ci element. 5-ci elementində 4 dənə, 1, 2, 3, 4 dənə elementi var, olacaq cavab 4. Sonra leyni tapanda bu 5-ci elementin siyahısının sayını tapır. 1, 2, 4, cavab 4 olacaq. Aha, indi deyirik ki, bəs niyə biz burada 1-dən başladıq saymağa? Bayaq müdavim dedi, indi onu izah edelim. Yenə ona görə. Əvvəlcə yenə, bax, bayaq müdavim dedi. Birinci yerə deyirəm, leynin üstünü bağlayırıq riyaziyyatdaki mörtəzən için A5-i tapırıq. A siyasının 5'i dedik düştü bura. Bəli, gətirdin, tapdığın 5'i yerləşdirdin, bax bu hissiyə. Artıq siyahı oldu axı. İndi L'nin üzərini açsam, bəli, artıq mörtəzənin içində nə var? Onu deyir say. Mörtəzənin içində də gördük ki, bir siyahımız var, tapdığımız. Onun da hər bir elementini, siyahının hər bir elementini sayırıq. 1, 2, 3, 4. Ona görə 4 verdi. İndi bayaqlarım, kimsə sual verirdi. Dedim, zəhmət olsun, dayansın sonra. İndi deyin sualınızı görün. Mənimə başa düşdüm səhifimi, çox sağ ol. Hə, hə. Məlim elə izah edin. Suala ehtiyacı olmur. Aha, yox, təmiz öyrənmək lazımdır. Təmiz, elə hazır misal üzərində işlədinsə heç nə, nəticə olmayacaq. İndi gələk nəyə? Del, biraz təkrarlayaq. Del, A, del, A. 3, hamı hazırlaşsın, 1. Ay, bircə də ki, məlumə. Mən deyim məlumə. Bircə də etməyənlərdən səadət məlumə. Aktiv ediniz, deyin görürüz. Mən deyəm olar, mən deyim də nə olar, Səbinə məlumə. Bir şey deyəcəm. Xayş edirəm. Çox səs ki olur. Digər dəstərdə müdavimlər şəxsiyə yazdılar. Dedilər məlumə. Çox xayş edirəm. Aha, belə bir şey edin. Xəta, xəta verəcək, xəta. Aha, bircə dəqiqə. Xəta ver. Belə bir şey edək. Belə. May ayında onsuz da MIG yoxdur. Mən, məsələn, mən hazırlaşdırdım Python üzrə. Qruplar yaradacağım. Var müraciət edən ödənişlilərə. Onların hər birinə, məsələn, 2 dənə maksimum götürəcəm. Hər birinə bir dənə ödənişsiz müdavim götürəcəm. Amma bir şərtlə. Belə çox hayqı olur. Müdavimlər narazılıq edir ki, mənimə videoya baxa bilmirik. Gəlin belə eləyək. Bir müdavim... Aysel təklif elədi. Dedi ki, müəllimə belə bir şey deyək. Gəlin biz ora rəy yazaq. Rəy. Mən yaza bilmirəm də. Aha, rəy ilə. Yox, bura zuma yox. YouTube-da rəy yazaq. Kim başa düşür, kim dərslərdən faydalana bilir? Ən çox deyir, nə bilim, bəyəni alan belə bir şey var deyir. Bəyəni alanı seçin orada deyir, meylinə görə.
Belə eləyək. Çünki dərsdə bu video ömürlük qalır orada. Kim istəsə baxa bilir. Çox səs-küy olur. Deyir, müəllimə adam bezir. Oturub ağız deyilən də qulaq eşitmir. Deyir, başa düşmürük ki, nə deyir siz orada. Gəlin belə eləyək. Onsuz da öz qüvvəsindədir. Əvvəlki o pluslar silmirəm, durur dəftərdə. Yenə onların üzərinə bəyənmisinizsə yenə gələcək. Elə o pluslar orada qüvvədə durur. Amma belə çox səs-küy olmasın deyə şərhlərimizi yazaq şeydə YouTube-da. Razısınız? Tam təmənnasız götürəcəm. Ondan narahat olmayın. Yəni kim bəyəndi, öyrənə bilir. Belə bir şey eləyək. Çünki videolar daimi qalır. Məktəblilər də dinləyir. Başa düşmürük deyir. Bizlər müəllimi ən azından A-sından, B-sindən anlayırıq. Heç bilməyənlər oturub baxa bilmirik deyir. Çox xahiş edirəm. Mən də nəzərə alım. İndi deyirik. Bir nəfər, məsələn, Günsel müəllimə. Bax, səsi çıxmır. İzah eləsin görək bunu. Sorun, mən deyirəm. Yeganə müəllimə də yeni qoşulmuş. Bəli, mən. Del, orada birinci gedib üçüncünü tapacaq. Bəli. Onu da indeksləyəndə 0, 1, 2, 3. Gev şeyə salamın üstünə. Bəli. Salamda da deyəcək birinci indeksi götürüb. Biz də dediyək ki, del yalnız siyahını saya bilir. Da indeksləyib sayır. Bəli. Salam da sətir olur. Saymır, indeksləmək. O saymır, xəta verir. İndi cümləmizi düz deyirsən. Cümləmizi biraz düzəldək. Dil axı saymır, deyirik, dil yalnız müraciət edə bilir. Düz deyirsən, cavab düzdür. Amma təmiz öyrənmək üçün deyirik ki, dil yalnız siyahıya müraciət edir. Saymaq, indeksləmək söhbəti deyil. Müraciət edəndə, bəli, ikinci müraciət, doğru deyirsən cavabı. İfadə biraz yanlışdır, ev yox. İndi deyirik ki, salam sətir tipli olduğu üçün artıq ona müraciət edəndə verər xətanı. Tam doğru, siyahını biraz aşağıya sala. Bir dəqiqə. Bəlkə dəyişənlərdən işləyək. Elə təzə, bir dənə bağlayın, bir dəqiqə. Dəyişənlərinə bax. Bəlmə Diqqətli olaq. Bax, len A yazmışam. Kim tapar diqqətlə? 5 olur, müəllimə sayı. Mən desəm olar, mən. 4 olacaq. Aha, sonra... Len A 4. Ha, tələsmir, 4. Sonra 5 deyən var. Davam, digə Fatimə müəllimə. Fatimə müəllimə. 5. Can müəllimə 1. Len A 4 olacaq. 1 olacaq. 1. A B A deyir müəllimə. Fatimə müəllimə burada, eşidirsiniz? Bəli, müəllimə eşidirəm. Buyur. Sən müraciət eləmişsin elə bil. Hə, de görüm, mənə görüm, hələ öyrənə bilirsən mi burada? Len A-yı deyirsə, birdir də. Sətir tipli olduğuna görə sayır, bir sayır. Yox, sətir şey sayılmaz olur. Həqiq olsun sayılmazdır. Müəllimə, burada xəta verməz. Xəta verər məncə. Gözlüyün. Sonra işte, öyrənəcək, heç nə olmaz. Adlarınızı yazmıram, eləcə rəqəmlər yazam. Sonra Rövşanə müəllimə, Büsalə, Zəmilə müəllimə, Könül müəllimə. Buyurun. Bir dedim mən. Mən sətir tipli 12.7. Onu da sayanda 4 olacaq. 4 olacaq. Mən də 4 olacaq dedim də. Biz gecən müəllimiyə 4 deyirik belə. Düz yazmışam da. Nə dedim? Səhv demədim ki, digər müdafiələrin də dəyini öyrənmə. Xeyr müəllimə, bir. Aha. Aha, deməli. Bir dəqiqə. Kimdə əl qaldıran bilmədim. Bir olmalıdı məncə. Bildi ki, müəllimə dırnağa düşdüsə, öz qiymətini itirir, çevrə simvol yığınlar. Biz burada diqqət yetiririk, iki dənə dəyişənimiz var. Bir A dəyişəni, bir də B. Mən burada len A-nı soruşuram, A-nı. Ona görə yenə deyirəm, testlərdə diqqətli olursun, olsun ki, dəyişən. A-nı soruşuram. A-nın nədir? Belə-belə öyrənəcək, narahat olmuyor. İndi baxıram ki, A nədir? Sətirdir. Sətirin biz bilirik ki, hər bir simvolunu sayırıq. Baxın. Aha, bax, burada bir dənə baxın, tam və kəsir hissəni ayıran var. Bəs onu niyə saydıq? Dedik ki, ədədlər, əməllər dırnağa düşdüsə öz funksiyasını itirdi. Yəni, tam və artıq nöqtə tamla kəsiri ayıra bilmir. Eləcə çevrilib simvol yığınlar. Olacaq sayı 4 dənə. Bəli, testlərdə bu tipli bir dənə var. Sonra davam edək. Öyrənəcəyi elə belə çaşa-çaşa öyrənmək lazımdır. İndi, aha, desəm ki, len, a, 2. İzahla. Mən deyim. Aha. Birinci A içini nöqtə. Dərinlikdə gələn var. Səsi dərinlikdə. Mən deyim də yeganə müəllimə desin Sadıq ova. Yeganə müəllimə maşallah aktivsiz. 0 nöqtə olacaq nöqtə. Tamam. Yeganə müəllimə dedi nöqtə. Davam. Deyə bilərəm.
Sonra Nura var, Yegane Meşane var, Büsale var. Bir iki nökteye düşür bence. Çünkü Yegane Meşane nökte değil. Nökte olacak. Bir olacak da Meşane. Bir olacak. Sonra dikkatli olmuşsunuz. Benim 10.45 tam onda bir Yok. Ay müəllim şeyleri az yazsın deyir. Az, beş A dəyişəni siyahı yok. A dəyişəndə B siyahıdır. Ne sayın? A dəyişəni bir. Hə. Birinci mötərzənin için tapır, A'nın ikinci indeksin tapır. A bir dəqiqəlin. Sonra uzunluğun hesab. Nöqtədə biz için. Mən Lena fikir verməmişəm. Hə, düzdür. Eyb yox. İndi tamam eləyirik. Niyə? İzah elə. Yox, xataq orada. İkinci eləmək. Deyə bilərəm mən. Bəli, başa düşmədim bax burası. Yenə çaşıram. Mən izah eləsəm onu. Dayanın bircə dəqiqə. O kimsə dedi ki, beyin. Buna kimsə cavab dedi desin. İzah edə bilərəm mən. Buyur, buyur. Adını zəhmət olsun. Fatimədir mən. Buyur. Məlumə, birinci mötərzənin için eləyirik. B'nin ikinci indeksini tapırıq. 45 onda 1 eləyir. 45 onda 1. 45 onda 1 də tam ədəd olduğu üçün hesablanır, xəta verir. Həqiqədir. Bəli, bəli, xəta. Doğru, bax, belə izah edin. Sonra, Len... Əli, mən onu başa düşdüm. Bəs o yuxarıda başa düşmədim, mi mən? Hansını? Len A'da, hə, Len A, mən deyim A A'nın ikinci indeksini hesaplayır. A'nın ikinci indeksini. Nöqtədir. 0, 1, 2 nöqtədir. Nöqtədə bir simvol olduğu üçün sayını hesaplayıb 1 eləyir. Sətirdir da, saya bildim da. Həqiqədə deyil ki, mən orada xəta verəm. Len B. Mən nöqtə yazmışdım, o görə yedim. Yox, mən bir dəqiqə bir dəqiqə. Bu dərsin 15 dəqiqəsindən sonra heç kim baxmayacaq bir videoya. Dayanın qurban sizə. İndi deyirəm ki, bax Gülsel mənim idi desin deyə. Əgər bunu silsəydim, A2 deyəndə 0, 1, 2 sən deyən idi. Bəli, nöqtə olar. Tam doğru. Amma len də var. Sonra davam eləyək. Len B 1 deyirəm. Məlumun da məndə. Deyidi. O mənim dırnaqda A olur. Bəli, len B, birinci A-nı tapırıq, dırnaqda A-dır. Aha, sayı bir dənədir. Ah, bəs niyə qiymətlə müraciət etmədi? Çünki mənim onun özü birinci sətir. Çünki o öz ayrı bir siyahıdır da mənim. Bəli, mənim. Ayrı bir siyahıdır. Bir deməyib, beynim, bax, baxırıq o zaman. 12-ni getirdim. A özü dırnaqdadır. A özü dırnaqdadır. Simvol tiplidir. Birinci A barayı əvvəlki A. O dırnaqda olduğuna görə simvol tiplidir. Ona qiymətini götürmür. Amma ikinci dəfə A olacaq. O həmən orada sonrakı A-da olanda o qiyməti götürəcək. A-nın 12 tamam. Bax, bir dəqiqə. Onda deyirik ki, baxırıq ki, əslində burada dəyişəndir. Bəli, qiyməti var. Düşürəm siyahıya. Siyahıda görürəm ki, dəyişən dırnağa düşür. Öz funksiyasını itirir. Öz funksiyasını dəyişənin itirir. Funksiyası nə idi? Qiymətinə müraciət etmək. Funksiyasını itirib, simvol yığına çevirib, müraciət edə bilmir. Ona görə bir götürülür. Ona görə bir götürülür. Baxırıq, indi bizə dəyək. Bax, keçirəm digər A-ya. Len, bir dənə izah eləyin, buranı elə bir başa düşməmsiniz. Len A, 0, 1, 2, 3. 3 desəm, 0, 1, 2, 3. Bəli, düzdür. Bəli, olacaq 4 dənə. İndi baxırıq. Bəs bayaq niyə A-nı saymadı, indi saydı deyəndə? Deyirik, A-nın 3-ü düşdü. Demək, 0, 1, 2, 3. Bura düşdü. Görürəm ki, müraciət etdiyim hələ ki nədir? Leni silmişəm, hələ ki gizlətmişəm. A, 3. Görürəm, dəyişəndir. Bir şərtlə qəbul etdi ki, qiyməti var. Bəli, dəyişəndə qiymətinə müraciət etmək funksiyası var. Müraciət edər və yerinə nə yazar burada? 12, 10-da 7 sətir tipli. Bəli, lenin üzərinə atsam, axı dəyişən dırnaqsız idi, müraciət edə bildi. Onlar 4 dənə. Baxın, adi bir dırnağa girməklə... Uy, ne nədir? Siz yuxardakı anı götürün. Nə saymışıq? Nənə B3. B yazmalıdırız. A yazdırıq. O... Çaşqınlıqla, aha. Niyə görə? B-si. Bayaq len deyəndə o düzdür, A-3-ü. Bayaq Gülsel müəllimə verəndə. A-3 hara düşürdü. 0, 1, 2, 3, 7-ni sayıb burada. Bu da doğrudur. İndi dediyim, aha, B-sini yadından çıxıb yazmamışam. Buna da baxaq. Deməli, len, B, 3. Yenə eyni qayda. İndi izah elədiyim. Bax, burada A-nın 1 olma səbəbini qoy deyim. Deyərsiniz ki, niyə səhv oldu? A-nın 3-ü deyəndə səhv olmadı.
A bu olduğu için 0, 1, 2, 3, 7'ye düştü. Sətir tiplidir, sayı bir dənədir. Ona göre 1 verdi. Mən burada B'ni koymalıydım, səhvən A koymuşdum. B'nin 3'ü deyəndə 0, 1, 2, 3. Bəli, dəyişənə düşdü. Dəyişən də öz qiymətinə müraciət edər. Qiyməti də sətir tipli olduğu için bəli, sayar, verər mənə 4 dənə. Axır ki, verdi 4'ü. İndi bildiniz? Aha, biraz müəllimə başınızı qarışdırdı. Bəs ikini müraciət edək bir dənə. Aha, dəqiqə də tutarım. 6 dəqiqəmiz var. Nə olar nəticəsi? Müəllimə, gəl ki, yuxarıda. 5 tamamdadır, müəllimə. Müəllimə. Bir dənə 6, cavabı 6 olacaq. Aha, yaxşı. 6 yazıram. Bir dənə sual verən zəhmət olmasa, de. Bir də ucadan. İstəyirəm ki, müəllimə, əgər burada 6. A bərabər 12 tam 17 yuxarıdakı olmasaydı, A'nı eləcə sahib verəcəkdi də bir düzdür. Yuxarıdakı A olmasaydı, A dəyişəni olmasaydı. İndi bax, əgər A dəyişəni yoxdursa, bunu dırnaqsız yazıram. Deyirəm, siyahı bir şərtlə dırnaqsız qəbul edir ki, bu dəyişən olsun. Əgər bunun dəyişən kimi əvvəldə qiyməti yoxsa, təbii ki, xəta verər. Deyirsən ki, siyahı bir şərtlə qəbul edir dırnaqsız olmağı, o da ki, dəyişən adı olsun. Görürəm ki, özündən əvvəl dəyişən yoxdursa, təbii ki, xəta verər, saymağa qoymaz. Niyə? Axı, siyahı düzgün tərtib olunmuyor. Sonra bunu dediniz 6. Başa düşdünüz mənimə? Yox, 6 olmayacaq. B olanda 6 olardı, ay mənimə. Onu deyəcəydim sizə. B 4-1 olanda. B 4-1. Mən B 4-1 mənim. Bayağı müəllimə çalışdı, indi də siz çalışdınız. B 4-1 olanda 6 olacaq. B'nin 4'ü 0, 1, 2, 3, 4. Bəli, 4 ayrıca bir siyahıdır. Onun bir indeksli elementi deyəndə siyahının ayrı-ayrı elementleri 0, 1 və 2. Biri dediği üçün bəli 6 oldu. Bəs gəl bir dillə eləyək. Yok. Ne? Aha, netice ne olar? Onda olacak 2, 3. Yani bu siyah olacak burada. Hemen o axırıncı 2, 6. Görsen bir, mənim görsen bir. 2 ve 3 kalacak. Mənim yukarı kaldım. 6, 3. Kaldım. Aha, buyurun. Gülistan Mehmet'i görüm. Dördüncünün birincisi. Dördün birinci elementi. Deməli, müəllimə, dördüncü hanı itirdi. Hə, siyah getdi, müəllimə. Nə bilmirəm, mən siyahını. Siyahı görsəmdir. Səbinə, müəllimə, 2-3 qalacaq. Deməli, müəllimə, 2-6-3 olur. Həmin o 4 ora düşülür. Sonra 2-1 də silindiyinə görə 2-3. Aha, bəli. Məndə görünmədi axı. Məndə görünmədi. Bəlkə ekranı böyütmüşsüz qalıb yuxarıda. Ha, ömrüm. Məndə də bayaq görünmürdü. İndi gəldi. Biri görünür, biri görünmür. 0, 1, 2, bəli. Aha, siyahımız yaranacaq. Bir silinir, olur. Bəli, hə, düzdür, anı ilə vurmuşdum. Aha, doğrudur. Bəli, axırıncı olacaq 2-3. Aha, davam. A'nı niyə görə gətdi? Bu da yenə A'nı çağırmışdım. Əl öyrəşibdi A'ya. O qədər A'dan istifadə edirik ki... mexaniki ilə A'ya vururuq. Sağırandı, A'nı. Çünki biz dərs keçəndə həmişə A dəyişənindən hər şeyi ifadə edirik, müdavimlər bilir. Sonra suallarınız. Nə tərdə öyrənə bildiyiz bir şey? Çox sağ olun, müəllimə. Bəli, çox İndi gələn dərs bir dənə... Səbinə, mən bir dənə nəyi başa düşmədim? YouTube'da məsələn mütləq baxıb orada rəy yazmaq lazımdır. Necə? Yoxsa ki... Razı qalırsınız. Yəni, dərsi zahniyəndə çox haqqı olur. Baxa bilmirlər də, narazılıq edirlər. Gəl, nə eləyək? Bircə dəqiqə, onsuz dərsə ehtiyac yoxdur bağlı.